Əlilliyi olan şəxslərin əl işlərindən ibarət satış yarmarkası keçirilir. Səcdə bəzəyi əşya rəsimlərindən oymalar nümayiş etdirilir. Bugün keçirdiyimiz bu proqram, bu festival, bu əlilliyi olan şəxslərin sosial təcrid mühitindən azad edərək, onları cəmiyyətimizin layiqli bir həyat şəraitinə qaytarılması məqsədini daşıyır və bu kimi tədbirlər də həyata keçiriləcəkdir və əlilliyi olan şəxslərin problemləri və onların qaldırdığı məsələlər Nazirliyin hər zaman diqqət mərkəzində olacaqdır. Sərgidə ümumilikdə 100-dən çox əl işi təqdim edilir və satışdan əldə olunan gəlir həmin şəxslərin öz sağlamlıqları üçün istifadə olunacaq. Şuşaya aid, məsəl üçün, bizim qalamızın şəkili var, maketimiz var, daha sonra saat düzəltmişik, hamısı uşaqlarımızın əl işidir. Əl işlərinə məşğulam, müxtəlif işte, ağaclar cəldirəm, kuncuqdan, güllər. Bugün biz bu sərgidə ancaq əl işlərimizi nümayiş elətdiririk, satış etmirik, çünki çox eyhimiz gəlir. Bu, hər biri uşaqların əziyyətidir. Sərginin keçirilməsində əsas məqsəd əlilliyi olan şəxslərin bacarıqlarının cəmiyyətə tanıdılması, onların yaradıcılıq imkanlarına, fəaliyyətlərinə stimullaşdırılmasına, cəmiyyətə inteqrasiyasına dəstək verilməsidir. Nilufər Səlim, Elvin Qəhrəmanov, Tələ Səhər.